Orta məktəbin ədəbiyyat dərsliklərində mətnlərin sonunda bir neçə niyə sualı qoyulardı. Bu suallara, daha doğrusu səhəri gün dərsdə müəllimə cavab verə-verə, özümüz də hiss etmədən daha böyük suala, mən niyə yaranmışam sualına qarşı gedirdik. Bir zaman çatır ki, artıq bu sualı özünə vermirsən. Çünki o, sənin dəqiqələrinin, günlərinin, həyatının mənasına çevrilir. Bundan sonra nə qədər öz həyatına doğru addım atmaq istəsən də, o, səni özünlə təkbətək qoyur və başqa, daha çətin sualla qarşılaşırsan. Mən kiməm? Bu zaman məlum bir fikirlə üzbəüz gəlirsən. Dünyada nə sual, nə də ona cavab var. Var olan tapmacadır, sirdir. Bunu hərə bir cür anlayır, bir cür yozur. Bəziləri Allah, digərləri tali, bir başqası kitab kimi. Adamlardan ol, adamlarla olma deyimini həyatının məzmununa çevirən Almanyalı quzağının dediyinə görə, hərə Allahı özü bildiyi, duyduğu kimi adlandırır. Allah isə özünü heç cür adlandırmayıb. Onun həm yerlisi hələ 100 il əvvəl yazırdı ki, yaxşı kitabı oxumaq, onu yazmaq qədər çətindir. Ömrü boyu Mefistofillə mübahisə edən bu adam nəhayət belə bir fikrə gəlir. İnsan yaşadıqca elə bilir ki, özünə tale yaradır. Haçansa anlayır ki, sadəlöv məğrurluqla özünə yaratdığı tale elə Tanrının onun alnına yazdığıdır. Görünür, min illər yaşı olan şifahi və yazılı abidələr qarşısında dayanmaq, söylənilən və yazılan bu qədər həqiqətdən sonra nəsə yazmaq təkcə mənəvi, ruhi məsuliyyət deyil, həm də tarixi cürət tələb edir. Və nədənsə mənə elə gəlir ki, hamı üçün və heç kim üçün yazılan bütün kitablar insanın özü üçün uydurduğu tale, sir qarşısında məğlubiyyət dərkinin təəssüf dolu etirafıdır. Deyilənə görə yazmaq yaxşıdır, düşünmək isə daha yaxşıdır. Məlumdur ki, çox qədim zamanlarda danışığa, dialoqa üstünlük verilərdi. Bu, onunla izah olunurdu ki, söz deyiləndə qanadlanır, yaşayır, elə ki yazıldı, onun ruhu ölür. Belə münasibət həm də sözlə yaşayan, onun qədrini bilən müdriklərin gələcək qarşısında daşıdıqları məsuliyyət idi. Tarix göstərdi ki, onların sağındırmaları əsassız deyil, çünki əvvəl söz olub, söz Allahın olub, söz Allahın özü olub. Bundan 1900 il keçəndən sonra Alman yazıçısı əsl yaradıcılığı hər şeydə Allahı göstərmək bacarığı adlandırırdı. Və görünür, onun Argentinalı müasiri bunun mümkünsüzlüyünü anlayandan sonra insan ömrünü çox səhifəsi çatışmayan kitaba bənzədirdi. Bütün ömrünü kitabxanada keçirən, sonradan gözlərinin nurunu damla-damla sətirlərdə əridən məşhur Argentinalı bütlərin siyahısına birini də əlavə etdi. Kitab bütü. Söz nədir? Bəs kitab nədir əgər onu açmırsansa? Sadəcə dəridən və kağızdan ibarət paralelepiped. Elə ki, onu oxudun, nəsə qəribə bir şey baş verir. O, hər dəfə başqadır. Mənə elə gəlir ki, başqalaşan kitablar deyil, biz özümüzük. Bəlkə də elə buna görə kitabda hər şeyin yazılmasının əleyhinə olan qədim müdriklər belə hesab edirdilər ki, kitabları bilmək ancaq onda xeyirlidir ki, bu bilik öz təqdirini sözdə deyil, xeyirli əməldə tapır və nadana kitab verməyi uşağın əlinə od verməyə bənzədirdilər. Əlində od tutan uşaq ya özünü, ya da ətrafı yandırar. Ən qəribəsi odur ki, özlərini yandıranların külü kitaba çevrilir, ətrafı yandıranlar isə kitabları külə çevirirlər. Və görünür, bütün biliklər sonda agah olmamaq, xəbərsizlik, böyüklükdür, nəciblikdir fikrinə, hissinə gətirmirsə, demək düzgün oxunmayıb deyənlər heç də səhv etməyiblər. Çünki insanın xəbərsizliyində ümid var. Və bəlkə də ən yaxşı kitab odur ki, yazılmayıb. Çünki sözlər gizli mənaya xələl gətirir. Hansısa bir fikri söyləyən kimi onun tamam başqa məzmun kəsb etdiyini anlayırsan. Yaxud Ər-Rəd surəsində deyildiyi kimi, hər dövrün öz kitabı, ilahi kitablardan hər birinin öz nazil olma vaxtı var. Bunlar zamanın, dövrün tələbinə, ehtiyacına görədir. Kitabın əsli, lövh-i məhfuz onun yanındadır. Bəlkə də əsl kitab onun özüdür, onun özü kitabdır. İnsanların yazdığı bütün kitablar isə o böyük kitabın hərfləridir. Sonradan 20-ci əsrin böyük sənətkarlarından biri olacaq balaca bir uşaq atasından soruşur. Ata, Allah varmı? Atası cavabında, inananlar üçün o həmişə var, deyir.
Yəqin elə ona görə müqəddəs kitablar inananlar üçün, şeir şairlər üçün, rənglər rəngkar üçün, musiqi ruh üçün, insanlar Allah üçündür. Bu təzadlı fikirlər yadıma qədim şərq rəvayətini saldı. Babilistan şahı ölkəsinin ağıllı adamlarını yığıb, onlara dünyada misli bərabər olmayan labirint tikməyi tapşırır. Labirint tikilib qurtardıqdan sonra xəbər verirlər ki, qonşu ölkənin şahı qonaq gəlir. Qonağı şahlara layiq qarşılayan ev sahibi ona öz labirintini göstərmək qərarına gəlir və onu başdan ayağa qiymətli materiallarla işlənmiş labirintdə tək qoyub gedir. Qonşu ölkənin şahı bu yeraltı səltənətdən bir neçə gün sonra çıxır və Babilistan şahını öz ölkəsinə dəvət edərək deyir, sənin tikdirdiyin labirint çox gözəldir. Mən istərdim ki, sən də lütf göstərib mənim ölkəmə təşrif buyurasın. Ərəb şahı vətənə qayıdır, qoşununu toplayıb Babilə hücum çəkir. Bütün ölkəni viran qoyub şahı əsir götürür. İki şah 3 gün uçsuz bucaqsız səhrada yol gedir. Ərəb şahı əsirinə deyir, mən sənin çox gözəl, cah-cəlallı labirintindən böyük yaradanın izni ilə çıxdım və səni Allahın yaratdığı labirintdə tək qoyub gedirəm. Nədənsə hər dəfə kitabxanaya gələndə mənə elə gəlir ki, bütün kitabxanalar Allahın insanlara verdiyi ən işıqlı labirintdir və bəlkə də yeganə labirintdir ki, oradan çıxmaq istəmirsən. Salam, hörmətli tamaşaçılar. Kitab klubunun qonaqlarını məmnuniyyətlə sizə təqdim edirəm. Azərbaycan jurnalının baş redaktoru, əməkdar incəsənət xadimi İntiqam Qasımzadə. Ulduz jurnalının baş redaktoru, əməkdar jurnalist, şair Qulu Ağsəs. Çox sağ olun, dəvətimizi qəbul edib proqramda iştirak edirsiniz. Siz də çox sağ olun ki, dəvət etmişsiniz. Əlbəttə ki, mövzu ədəbiyyatdır. Özdə o necə deyərlər ədəbiyyat istiqamətləri ki, bir jurnal altında və yaxud bir çətir altında toplana bilərlər. Burada hər bir janr, hər bir səmt necə deyərlər özünə yer tapır. İntiqam müəllim, Azərbaycan jurnalı artıq 100 ilə yaxınlaşır. 97 ildir. Azərbaycan jurnalının yaşı 100 ilə yaxınlaşır. 2 il bundan əvvəl 95 illiyini keçirdik. O illərə gedəndə necə görürsünüz? Jurnal ümumiyyətlə bu illərdə əlbəttə uzun temadır. Mən anlayıram ki, böyük bir vaxt apara biləcək mövzudur, amma eyni zamanda qısaca da olsa nəzər salın. 100 yaşına çatacaq Azərbaycan jurnalı. Bu nə deməkdir sizin anlamınızda? Bu bilirsiniz, Azərbaycan jurnalı yarandığı gündən onun adı əslində Azərbaycan jurnalı olmayıb əvvəllər. Yaranışında olub onun maarif və mədəniyyət. Sonra inqilab və mədəniyyət, sonra revolusiya və kultura, hətta belə də bir adı olur. Fəynən özdə. Bunlar, bunlar bu uzun bir tarixdir. Biz bu günləri əlbəttə ona imkanımız yoxdur, biz o barədə danışaq. Amma o hər bir mərhələdə bu adlar istər-istəməz ölkədəki siyasi durumu bir növ əks etdirirdi özündə. Görürsünüz, əvvəl maarif və mədəniyyət, sonra revolusiya, kultura. Amma o maarif və mədəniyyət Tağı Şahbazinin başçılığı ilə ki, onun əsası qoyulmuşdu bu jurnalın, onda maarifçilik missiyası, yəni maarifləndirmək, xalqa maarif gətirmək, bu ədəbiyyat yolu ilə, ədəbi əsərlərlə, dünya mədəniyyətinin nümunələri ilə və bu yolla xalqın maariflənməsi idi. Əsas amal bu idi. Mənə elə gəlir ki, tarixi boyda elə bu amal, bu məqsəd davam edir. Və bugünə kimi də biz də çalışırıq onu saxlayaq. Mən verilişi hazırlaşarkən baxdım sizin saytda jurnalın informasiyasına. Bəli. Ən uzun müddət baş redaktor işləyən sizsiz. Bəli, bəli. 20 ildir. Mən dinləyinəməliyəm, gözə gələrəm. Niyə görə məndə bu sual doğdu? Görünür, ədəbiyyat sahəsi elə bir yöndür ki, orada uzun müddət belə deyək, qəzetin və yaxud jurnalın
rəhbəri vəzifəsində işləmək çətin olurdu. Bəli. Elədirmi? Elədik. Və sizdə necə oldu ki, bax, bu hamısından çox rekord illər işləmişsiniz. Allah uzun və sağlam eləsin canınızı. Bir haşiyə çıxım, uzun illər qabaq. Onda demək olar ki, bu yazıda birinin orqanları tək tük çap olunurdu. Yəni, vəziyyət elə hədd idi ki, 90-cı illərdə. Orada Vaqif Yusifinin İntiqam Qasımzadəyə müsahibə çıxmışdı. Jurnal da çıxmırdı, elə, yəni o nadir hallarda köşkdə rast gəlmək olurdu. O müsahibənin başlığı niyə kimi yadımladı? Mən bu jurnaldan gedən varım. Doğrudur mu? Doğrudur. Bu söhbət bir 26 ilin söhbətidir. Onda İntiqam müəllim təxminən 50 yaşı olardı, biz yaşlı olardı. Və mən müsahibəni oxuyanda gördüm ki, adam bütün taleyin, yazıçılar birinə və Azərbaycan jurnalına bağlayıb. Yəni İntiqam müəllimin 20 il redaktor olmağı məhz baş redaktor olduğuna görə orada deyil. O demək olar ki, orada bütün vəzifələrdə işləyib və Allaha şükür ki, bu gün də bütün vəzifələrdə yenə də işləməkdədir. Yəni korrektura ilə də məşğuldur, baş redaktorluğunun da, mavinliklə də, məsul katibliklə də və s. Amma mən yenə də suala qayıtmaq istəyirəm icazənizlə. Niyə? Niyə mən o cür qoydum məsələni? Ümumiyyətlə, baxıram siyahıya yenə də 2 il, 3 il, bəzən bəzi adamlar 1 il. Hə, 1 il tutaq gedib təzdən qayıdıb. Bunu nə ilə bağlayırsınız? Ümumiyyətlə, bu tez-tez bu vəzifənin dəyişilməyi, buradakı adamın dəyişilməyi nə ilə əlaqədar idi? Yox, bilirsiniz nədir? Mən sizə deyim ki, o gedənlərin böyük əksəriyyəti özü gedib. Ona görə ki, məndən incisilər də, mən deməliyəm bunu, yazçılarla işləməkdən mürəkkəb və çətin bir iş yoxdur. Bax, Qulu Aqsəs neçə illərin jurnalistidir, başqa yerlərdə də işləyib, qəzetlərdə filan, özü çox hörmətli jurnalistlərdən biridir. Mənə elə gəlir ki, o da etiraf eləyər ki, ən çətin iş yeri onun, bax, bu Ulduz jurnalında baş redaktor olduğu illərdir. Yazıçılarla işləməkdən çətin, mürəkkəb bir iş yoxdur. Çətin illərə düşdük, əsasən. Mən 90-cı illərdə olmuşam, gəlmişəm. 97-ci ildə gəlmişəm Azərbaycan jurnalına baş redaktor. Daha doğrusu gəlməmişəm, elə orada işləyirdim. Oradaydınız. Oradan da qalxmışam o vəzifəyə. Amma mənim burada həm, bilirsiniz, ikinci tərəfi nədir? Mənim burada çoxlu itkilərim olub jurnalda və qazancılarım da olub. Qazancım o olub ki, mən ədəbi mühitdə bir ədəbiyyat adamı kimi tanınmışam. Və mənim fikrimə, mənim söhbətlərimə, mənim bəzi az-az da olsa yazılarıma fikir görmüşəm ki, qiymət veriblər. İkinci səhifdə itirdiklərim isə, onlar da çox mənim üçün vacib olan cəhətdir. O da odur ki, mən özüm az yazmışam bu illər ərzində, xüsusən redaktor olduğum illərdə. Mən ədəbiyyata bir tənqidçi kimi gəlmişdim. Tənqidi məqalələr yazırdım. 60-cı illərin axırlarından başlamış 70-ci illərdə əgər baxsaz görərsiniz ki, o dövrdə bir neçə belə səs salmış ədəbi tənqidi məqalələrin müəllifi mənəm. Və ondan sonra mən kino aləmində çalışdım və s. Və mənim belə müxtəlif sahələrdə yaradıcılığın qələmimi sınayırdım, daha aktiv idim. Amma jurnalın baş redaktoru insanın o qədər vaxtını alır ki, insan artıq özünə həsr eləyə bilmir, öz yaradıcılığına həsr eləyə bilmir vaxtını. Başqa daha çox jurnala həsr eləyir. Ona görə də mən bir halda ki, bu jurnala həsr eləmişəm, burada indi gedə bilmirəm. Ona görə ki, bu mənim doğma yerimdir, bu mənim İçində ömrümü həsr elədiyim bir yerdir. Mənim üçün bu əziz bir yerdir. Çox sağ olun. Bir şey dediniz ki, yazıçılarla işləmək çox çətindir. Qulu müəllim, yazıçılarla, şairlərlə işləmək uzun illərin təcrübəsi belə deyir. Niyə çətindir axı bu adamlar? Kişinə gətirib ki, axı bu adamlar savadlı, mədəni. Bəli. Eləmi? Yəni intellektual insanlardır. Tamaşaçı, oxucu adətən bu cür qəbul edir yazarları. Niyə onlarla çətindir işləmək? Niyə onlar çətin adamlardır? İşinə gətirir ki, mən bu mətbuatın bütün sahələrində çalışmışam. Hətta saytda da, televiziyada, radioda, qəzetdə və jurnalda. Burada çətinlik əslində bunun hər birinin öz özəlliyi var, amma yazıçıların işləmək o mənada da çətindir ki, xüsusilə gənclərlə. Hər biri bir dahil. Gəncliyi həmişə özün haqlı sayır. Yəni, müəyyən yaşadı. Məsələn, İntiqam müəllimin müəllifləri ilə Azərbaycanın uzun müəllifləri başqadır. Gənclik həmişə özün haqlı sayır
Biz de biraz... Ulduza esasen özür istedim, gençler müracaat ediyor. Gençler müracaat ediyor. Onlara da gelir ki, mesela indi tapdıqları ifadə, təşbih, məhz 2019-cu il sentyabr ayında meydana çıxır. Ona izah eləmək uzun bir proses olur ki, tutaq ki, 500 il bundan qabaq, bu başqa formada işlənib, elə yaxın, ötən 100 il yaxın sayaq da, 60-cı illərdən bəri 4 müəllif bunu başqa-başqa tərzdə ifadə ediblər. Yəni, gənclik daha çox iddialıdır, hamımız onu keçmişik də. Yazısı çıxan, qanar aralan, ad çox tanınan adam, ona elə gəlir ki, o artıq dünyanın bir çox problemlərini həll edib, bu dünyanın, bəlkə də hamısını. İndi o biri dünya, ondan o birisi dünya, onların problemləri ilə məşğuldur. Yəni, o müəyyən vaxt keçir amma, sonra yaş gəlir keçir, onlar başa düşürlər ki, heç də dahi deyirlər. Bu bir səbəb. Digər bu bir səbəb. O biri səbəb sırf peşəkar səbəbdir. Mətnə, sabahlı yanaşma ki, bunu redaksiyaya təqdim edirik. Bu bir problemdir. Başqa bir incikliyimi deyim. Adamlar yazıları göndərirlər. Heç vaxt görmədiyim müəllim. Və öz imzasını qoymur mətnin üzərinə. Yəni, oxuyursan, görürsən ki, normal hekayədir, ulduzda çap oluna bilər. Amma heç cürə başlaşmırsan ki, bunu kim yazıb? Ünvan da yoxdur, hə? Ünvanı da yazmayıb. Öz adını da yazmayıb. Yəni, naməlum qalır da. Belə müəlliflər var ki, bizdə çapa getməyiblər. Sırf onların günahı üçündən. Yəni, əgər müəllif, ona görə intiqam müəllim ümumiyyətlə tələb edir ki, onlar həm elektron formada, həm də yazılı formada. Mütləqdə müraciətlər çoxdur mu? Bax, indi bu kağız jurnallara çox şey indi artıq elektronlaşır da. Yəni, müraciətlər ümumiyyətlə çoxdur mu bu jurnallara? Bilirsiniz, yazı gətirənlər. O, bəzən deyirlər ki, artıq qəzet jurnal yazılı kibin dövrü keçib. Mən həmişə deyirəm, fotoqrafiya çıxanda az qalar rəssamları linç eləyirlər ki, artıq kimli gedib aylarla şəkil çəkdirən, portret çəkdirən, qısa bir vaxtda, 2-3 gün ərzində, uzağı bir həftə ərzində hazır olacaq bu. Amma zaman göstərdi ki, fotoqrafiya tamam bir, başqa bir sahədir. Heç də rəssamlığa xələl gətirmədi. Necə ki, teatrın bir ara qara günlərə başladı ki, kino var, kimin ona gələn. İndi mən heç vaxt düşünmürəm, ümid edəmirəm ki, yəni bu elektron kiv ümumiyyətlə bu yazılı mətbuatı bazardan sıxışdırıb çıxarsın. Əgər biz Avropaya istinad ediriksə, bütün Avropa ölkələrində qəzet və jurnallara rast gəlmək olur, özü də böyük tirajla. Çox böyük tirajla. Və kitabların. Və əksəriyyəti də bunların, qəzetlərin. Əksəriyyəti reklam hesabına da ümumiyyətlə pulsuzdur. Hər kəsin əlində görmək olur. O cümlədən kitaba qayıdışda bu dəqiqə kifayət qədərdir. Yəni, elektron mətbuat heç də yazılı mətbuatın önünə səd çəkə bilməz. Bu mümkündür. Onu qabaqlaya bilər, daha çox tiraj yığa bilər. Amma bəzən, o demək deyil ki, üzr istəyirəm, bəzən bizim hesabımıza da tiraj yığırlar onlar. Məsələn, bizim tirajlar azalır, amma biz də axı bunun elektron variantlarını qoyuruq. Hətta özümüz də öz qurbanımız olur. Və özümüz bunu eləməyə məcbur oluruq ki, cəmaatın bugün dəbdə olan elektron oxumaq, öz kompüterində baxsın, öz evində istədiyi şəraitdə, hətta telefonunda belə oxuya bilsin. Hər kəsin yaddaşında, hər kəsin, o gəncin öz yaddaşında olmasa da, ata-anasının, ən az ədəbiyyat müəlliminin yaddaşında bu jurnalların öz yeri var. Və burada indi klassika çevrilmiş adamlar həm çalışıblar, həm çap olunublar. Və bir çox adamlar elə gəlir ki, onlar məhz burada çap olunmasa, yəni istidad kimi özlərini təsdiqləyə bilməzlər. Mən bəzən müəllif olur, deyirəm ki, 2 ay sonra, yəni yazın geçsə nə olur, deyir, yox, atam deyir ki, məsələn, Məmməd Araz vaxtı ilə burada çap olunub. Sən orada çap olunmasan, bu sənin haqqında deyilən sözlər. Yəni adamların, çünki 100 ildə o çıxır, 50 ildə bu çıxır. Yəni 67-ci ildə 67-ci ildən çıxır. Və burada kimlər işləyiblər? Və sevə-sevə də adamlar bunu alıb oxuyublar. Bilirsiniz, bu yaddaşdan başqa, qulu, üzr istəyirəm. Yaddaşdan başqa bir şey var. Mən
elə müəlliflərə rast gəlmişəm ki, gəlib mənim Azərbaycan jurnalında mütləq çap olunmaq istəyirəm. Mənim 26, bir nəfər konkret o sözü dedi, ona görə yadımdadır. Mənim 26 kitabım çıxıb, amma mən Azərbaycan jurnalında çap oluna bilmirəm. Deyirəm, sən niyə axı Azərbaycan jurnalına belə cəhd eləyirsən, 26 kitabın çıxıb, artıq sən tanınırsan, bəs bura nə ehtiyac var? Elə bir qanararı da yoxdur ki, deyim, ona görədir. Qayıdır ki, mən başa düşdüm kitablarım çıxandan sonra, başa düşdüm ki, Azərbaycan jurnalında və Ulduz jurnalında bu ədəbi orqanlarda çap olunmayan yazıçı təsdiq olunmur ədəbi mühitdə. Deməli, ədəbi mühitdə tanınmaq üçün, özünə yol açmaq üçün sən gərək mütləq ya Azərbaycan, ya Ulduz jurnalında çap olunasan. Sovet dövründə də qəribə bunun bir xüsusiyyəti var idi. Sovet dövründə bilirsiniz ki, kitablar planlaşdırılırdı nəşriyyatlarda. Bəli. Və o planlara 2 il əvvəldən artıq plan məlum olurdu və s. və ilaxır. Amma hansı əsərləri bilirsiniz salırdılar plana? O əsərlər ki, Ulduz və Azərbaycan jurnalında çap olunub. Burada keyfiyyət məsələsi var idi. Burada hazırlanırdı. Burada oxunurdu. Korrekturası da, redaktorası da, hamısı hazırlanırdı. Hazır vəziyyətdə. Məsələ, Əlibala Hacızadənin o məşhur əsəri ki var idi, İtkin gəlin. Və o əsər Azərbaycan jurnalında 3-4 il əvvəldən var idi, mən jurnala gələndə. Mən gələndə o əsəri verdilər, biz oxuduq, baxdıq, mənə dedilər bu nətərdir. Mən dedim, bu böyük ixtisarlarla, amma bu çap oluna bilər. Bir yoldaş onun əleyhinə gəlirdi, nəsr şöbəsinin müdürü. Deyirdi ki, bu melodramatik bir şeydir, bu Hind filmlərinə oxşuyur, nə bilim, nə, mız qoyurdu əsəri. Mən dedim, abaşma dedim. Onun öz oxucusu var, özü də çoxdur onun oxucusunun sayı. Həqiqətən də çox oldu. Və həqiqətən də çoxdur. Və biz də jurnalımıza oxucuları cəlb etmək üçün belə əsərlərə də yer verməliyik. Həm də bu, ədəbi prosesin tərkib hissəsidir. Bu, onun mənzərəsidir. Ədəbiyyatımızda, bax, bu da var, bu da var. Süleyman Rəhimov da var, Əlibala Hacızadə da var, Anar da var, Elçin də var. Yəni, bu hamısı görünməlidir. Və Əlibala Hacızadənin o əsəri çıxandan sonra dərhal nəşriyyatda çap olundu, 60 min tirajla, sonra da daha bir 60 min tirajla, sonra da 40 min tirajla və ildirim sürəti ilə də satıldı. Rəhmət mənim, biz indi yalnız bundan, yəni, jurnalı çıxarmanın məhdudlaşmırıq da. AYB.az, AZYB.az, 2 saytə var, yazıcılar birinin. Çıxan kimi PDF formasında ora qoyulur. Yəni, bizi bəzən qınayırlar, düzgün başa düşmürlər. Jurnalın alıcısı ilə oxucu tamam fərqlidir. Mən Bərdə rayonunda şahidi olmuşam, Ulduz jurnalın bir adam alır, bir nəfər. 30-a yaxın adam o jurnalı oxuyur növbüyünə. Yəni biri abunədir, paylaşır, hamı oxuyur. İldən bəri deməli biz Ulduzun üstündə həm kitab hədiyyə edirik, disk hədiyyə edirik. Hətta Leyli Məcnunun video variantını Mənsum İbrahimov hədiyyə elədi. Video variantı. Biz onu oxuculara verdik. Biz səsli kitablar hədiyyə eləmişik. Anar müəllimin, Elçin müəllimin, Çingiz Abdullayevin, Ağıl Abbasın, Rəşad Məcidin daha kimlərin kitablarını vermişik. Bu Ulduzlu nəşrlərdir. Deməli, biz bu 4-cü kitabımızda, 1-ci kitabımız çıxdı. Bunları siz pulsuz əlavə edirsiniz. Onlara hədiyyə edirik. Müəllifləri də özümüz seçirik. 1-ci kitab elədik nəsr kitabı, 2-cini elədik İspancadan tərcümələr, 3-cü kitab deməli, Göyçayda müəllim işləyir, Furqan adında biri olan, internet üzərindən tanımışam. Sonuncu kitabımız Çoban Yastığı mövsümüdür. Yəni, oxucunu kitaba, mütaliyyə, jurnala qaytarmaq üçün nə mümkünsə eləyə. İntiqam mənim, bəli. Qulum müəllim, siz müraciət eləyən yazarların təbii ki, həmişə eyni imzalar deyil. Onlar müxtəlif imzalar. Düzdür, oturuşmuş, artıq necə edirlər, sınaqdan çıxmış, ciddi imzalar da var. Onlar müxtəlif mövzularla bir də görürsünüz, jurnala müraciət eləyir və yaxud özünüz onlara sifariş eləyirsiniz, bu da ola bilər, güman eləyirəm. Necə seçirsiniz? Hansı prinsiplərdən seçilir o yazılar? Birinci prinsip, əsas prinsip
sənətkarlıq baxımından olmalıdır. Yəni, bu nə dərəcədə sənət əsəridir? Bilirsiniz, bu çox maraqlı və doğru sualdır. Bizə, məsələ, şəxsən bizim jurnala çoxlu iri həcimli əsərlər gəlir. Onun üçün Ulduz iri həcimli əsərlər verir. Bu iri həcimli əsərlərin içində roman adıyla baş alıb gedən müxtəlif yazar var. Bəli, baş alıb. Amma mən sizə deyim ki, bu tamaşaçılar deməli, düzgün məni başa düşsünlər. Helə yazılar çox olsa da, əsl sənət nümunəsi, əsl ədəbiyyat, yüksək səviyyəli ədəbiyyat azdır. Bugün əvvəlki illərə, Sovet dövründəki 60, 70, 80-ci illərə baxanda çox azdır. O dövrdə Azərbaycan jurnalının portfeli doluydu, əsərlə doluydu. Hətta bir il, il yarım, hətta iki il gözləməli olurdum, növbə gözləməli olurdum. Əsər o qədər çox idi. İndi isə əsər var, amma biz siyasətimiz budur ki, o əsərlərin bəzilərini biz növbəyə qoyub saxladırıq əlimizin altında, amma çalışırıq ki, istedadlı əsər gələndə, istedadlı yazıçının əsəri gələndə, gəncin əsəri gələndə onu ilk növbədə verək. Məsələn, sonuncu nömrə sayımız, 9-cu sayımız da bizim. Məsələn, bir fakt. Burada Adil Cəmilin şeiri var. Onun bu şeirləri gələndə mən o qədər mən ürəyim ağradı. Orada çox yanıqlı, çox bir faciə keçirmiş atanın, bir şair atanın bilirsiniz o son şeirləri idi. Yəni bəli. Son deyəndə axırıncı şeirləri idi. Oğlunun itkisinə, oğlu itirmiş yazır, bir atanın. Və mən başa düşdüm ki, bunları ləngitmək olmaz, bu şeirlər dərhal çatmalıdır. Və jurnalı oyla biz açdıq. Yəni bu prinsip olmalıdır, sənətkarlıq. Başqa prinsip olmamalıdır. Yüksək səviyyəli bizə əsər lazımdır. Məsələ, tutaq ki, 20 yanvar hadisələri və ondan sonraki illər ərzində Azərbaycanın başına gələn müsibətlər, zaman-zaman hissə-hissə torpaqlarımızın itirilməsi və s. Bu, böyük bir tariximizdir də bizim. Əlbəttə. Amma bu haqda əsər yoxdur. Və bəzən buna hamı sual verir ki, niyə yoxdur? Böyük hadisələr, müharibələr və s. Onlar özləri qutaran kimi dərhal zamanında iri həcimli əsərlər, romanlar yazılmır. Gərək üstündən zaman ötə, illər keçə. O dediyiniz məsələ hökməndir mi? Üzr istəyirəm. Bəli. O görünür, bilirsiniz, oturuşur mövzu yazıçının fikrində, xəyalında, onun düşüncələrində oturuşur və daha optimal və daha doğru münasibət yaranır o hadisələrə. Yəni, artıq emosiyalar həm coşur əvvəlcə və emosiyalar poeziya ona müdaxilə eləyə bilir. Poeziya dərhal müdaxilə eləyir. Ona görə ki, kiçik formatdır bu. Bu elə də olmalıdır, təbiidir. Amma böyük panoram əsərlər, o azı gərək 15-20 il keçə üstündən. Və indi bilsiniz, mən bunu təsadüf edemədim. İndi artıq bizə elə əsərlər daxil olmaqdadır. Hətta çox iri həcimli əsərlər bizə bugün gətirirlər. Və özü də pis əsərlər də deyil. Doğrudan da o meydan hərəkatı, onun arxasınca 20 yanvar hadisələri Xocalı. Və ondan sonra bizim o Xocalı və s. Və o dövrdəki bütün o ictimai siyasi həyatımızdakı o kəşməkəşlər hamısı orada... Belə ciddi əsər artıq var mı? Belə ciddi əsər var, yazılıb. Məsələ... Hələ çap olunmuyor? Yox, onun problemi var. Ona görə ki, o əsər biz indi onun yolunu axtarırıq ki, biz onu nə tər çap eləyik. Ona görə ki, o əsər çox iri bir həcimli əsərdir. Azərbaycan jurnalının ən azı 3 nömrəsi başdan başa ona həsr olunmalıdır. O da onda jurnal formatından çıxır, o jurnal olmur. Jurnalda müxtəlif yazılar olmalıdır. Poeziya, ədəbi tənqid, publisistika və s. bilərdir. Ona görə də mən indi onun yolunu axtarıram. Vaxtı ilə biz bir dəfə Xalq Yazıçısı Elçinin baş romanını hələ də çap etmişdik jurnalda xüsusi buraxılışla. Məsələn, 11-ci, 12-ci nömrə arasında bir xüsusi nömrə də buraxmışdıq. Onda bizim maliyyə vəziyyətimiz, imkanımız var idi. Mən onda belə qərara gəldim ki, bunu parçalamayaq biz, iki nömrəyə bölməyək. Bunu biz bir nömrədə elə verək. Ona görə də ayrıca, necə ki, Qulu Müəllimgil Ulduzda kitabçalar buraxırlar belə, eləcə ona əlavə kimi Azərbaycan jurnalına Elçinin baş romanını biz çap elədik və roman haqqında yəqin eşitmişsiniz.
O doğrudan da layık idi buna. İndi mənə elə gəlir ki, həmən o dediyim adını ama hələ çəkmədiyim, ona görə ki, hələ bu həyata keçirilməyib, hələ bunun üzərində biz düşünürük, işləyirik. Necə eləyək? Əsas odur ki, əsər var. Və özdə ikinci bir nəfər də yenə bir əsərlə müraciət edib. Yenə 20 yanvar hadisələri, yenə meydan hərəkatı. Bilirsiniz, meydan hərəkatının qiymətini və doğru düzgün əksi verilməlidir. Bu çox mürəkkəb, bizim tariximizin, mən deyərəm ki, çox vacib səhifələrindən biridir. Çox. Dönüş bəli, bu azadlıq yolunda, müstəqillik yolunda bir dönüşdür. Onun deyirsiniz ki, bədii obrazı o əsərlərdə açılır, eləmi? Bəli, bəli. İndi bilirsiniz, bax, mən belə səviyyə deyirdim də o sənətkarlıq baxımından. Niyə biz belə bu sənətkarlıqdan çox danışırıq? Ona görə ki, axı, bu ilk növbədə bu tarix kitabı deyil, hətta o hadisələrə münasibət. Bu tarix kitabı deyil, bunu zəhmət çəksin, tarixçilər yazsın. Mən bir məsələyə toxundu ki, deyir, artıq son 20 ildir, 20 ildir artıq bir dövrdür. Baş redaktor təyin olunandan sonra əvvəlki kimi yaradıcılıq gücündə özümü hiss eləmirəm. Vaxt olmur. Vaxt çatmır. Enerji çatmır və s. Siz də bir neçə ildir baş redaktor təyin olunmuşsunuz. Amma sizin gözəl şeirləriniz var. Mən məsələn dəfələrlə Qulu müəllimin yaxşı şeirlərini oxumuşam. Hətta indi bir şair olmaq o canın arasına girib də şairlər tramvayda da yazırlar şeirlər. Bizim elə məsələn mənim elə uzun da yazmıram heç çox vaxtım aparır amma mən məsələn 100 şeirim varsa 500 şeir hesablamalıdır oxucu onu çünki hər şeirin 5-ci variantını mən qələmə alıram. Yəni mən bir şeiri yazıb ondan canımı xilas edəmirəm. Sonra 5 dəfə qayıdırsın. Redaktədə ən azı 4 bu axırıncı variant olur. Bizim bir ənənəmiz var da Qulu müəllim. Əgər şairdirsə biz xahiş edirik ki özü səsləndirsin şeirlərini. Şair. Yazıcıdırsa kiçik miniatürdə oxuya bilər. Zəhmət olmasa sizin şeirlərinizi oxucularımız eşitsinlər. 2016-cı ildə belə bir layihə başlanmışdı. İngilis dilində xaric üçün. Belə kiçik proşuralardı. Bunu sağ olsun Kamran Nəzirli həm tərcümə elədi, ön söz yazdı və xaricə də gedir bu. Bu mənim həyatımda, mənim 5 kitabım var. İlk kitabdır ki, xəbərim olmadı. Nə bunun dizaynından və həmişə istəyirəm ki, bu növbəti kitabımı belə bir çıxaran ola. Mənim yəni xəbərim olmaya, özü bütün xərcini də çəkə, dizaynında falan. Kitabın adı Dağındır, Dan Yeri. Mən istəyirəm bir dan yeri şiirimi oxuyam, əgər mümkünsə. Bu şiir burada var, ona görə ağrıma gəldi. Dan yeri gecənin göydə od tutan bağrıdır. Xəbərim varmı? Bilmirəm. Bir də yarpaq salma külək boşluğuna. Bağlıdır. Xəbərim varmı? Bilmirəm. Ürəyin içəri qapındı sənin. Az görək nəyin var qabında sənin. Ömür gün bölünüb qalıqda səni saxladı. Xəbərim varmı? Bilmirəm. Hərəmiz borçludur bir can ölümə. Ölsək də tapmarıq əncam ölümə. Tanrı qırmır bizi. Ancaq ölümə yoxladır. Xəbərim varmı? Bilmirəm. Görürsünüz, bax, maraqlı şeirdir. Özdə biz o şeiri dinlədikdən sonra bir sükut oldu, sükut çöktü. Yaxşı şeirdən sonra elə olmalıdır. Yaxşı şeirdən sonra elə olmalıdır. Həməşə insan istər-istəməz bir an o şeirin təsiri altında susur və onu hələ həzm eləyir. Bax, bayaq Qulu onu deyirdi. Elə şeirlər var ki, o qədər şirindir. Oxuyursan və qutaran kimi də, bilirsiniz, elə onun ilə də axır gedir. Necə ki axırdı, sözlər bir-bir axıb gedirdi. Hələ də elə bil ki çaydı, axdı, getdi, qutardı. Vəssalam. Sən daha o suya bir də düşmək, bir də o barədə düşünmək fikrində olmursan. Mən yaxşı yazmaq üçün bütün ömrümü verməyə hazıram.
yaxşı yazmağı heç kəsə öyrətmək olmaz. Heç kimə demək olmaz ki, gəl məsələn, demək olar ki, get mütaliəni artır. O bir yoldur. Demək olar ki, get filan kəsi oxu. Demək olar ki, məsələn... Yer gəlmişəm, mən o yoldan, o üsuldan çox istifadə edirəm. Müəlliflərə, bəzən özə bizə də indi baxmayaraq ki, Ulduz jurnalı gənclik jurnalıdır, onlar daha çox gənclərlə işləyirlər. Bizə də gəlirlər, biz də məmnuniyyətlə onları heç vaxt qaytarmamışıq istedadlılarını. Və mən də həmişə onlara daha çox oxumaq məsləhət görürəm. Şair desə məsələ deyirəm ki, gəl biraz da kənara çıx, dünya şeirinə bax, gör dünya şeirində nələr baş verir. Və ya da deyək ki, İspan şeirində, gör İspaniyada necə yazırlar, gör Fransız şeiri necədir, gör... Sən hələ yazma. Amma bəziləri çox yanlış başa düşürlər bunu. Onlar gedirlər, oxuyurlar, tutaq ki, Fransız şeirini və yaxud bir Holland şairinin bir şeirini və yaxud bir Finlandiyalı şairin, Yaponun və başlayır Azərbaycan dilində eynən onu yamsılamağa, təqlid eləməyə, hələ şeir yazmağa. O şeir bu torpağa düşə bilmir. Bu oxucunun torpaq da oxucu. Orada o cücərməyəcək, orada o özünü tapmayacaq. Necə yazırsan yaz, onun vətəni, quşlar kimidir, onların öz vətəni var. Orada oxunmalıdır. Görsən ki, qaranlıq çökür aləmə. Görsən ki, axşamdır, fikir eləmə. Bir uçuq yuxudur gecənin boyu. Nə qədər imkan var, rahatlan, uyu. Qəflətən bir çağa salar hay-həşir. Səhər körpəsidir doğan günəşin. Onu uğutmağa tələsər hama. Beləcə salarlar yenə axşama. Təzədən qaramat basar dünyanı. Hanı doğan günəş, körpəsi hanı? Görsən, hər tərəfdən əlin üzülür, görsən, üşüyürsən, yandır özünü. Bir daha təşəkkür edirəm, proqramımıza gəldiniz, iştirak elədiniz. Qısaca bir cavab tələb eləyən, necə deyərlər, sualla müraciət eləmək istəyirəm. Son dəfə sizi tərpədən hansısa misra və yaxud iki sətir xatırlayın. Çünki o qədər gündə mətnlərin içində olursunuz. Çoxlu poetik, sonra proza mətnləri görürsünüz. Mənə maraqlıdır, 20 il baş redaktor işləmiş bir adamı hansısa sətir riqqətləndirirmi hələ də? Məni bilirsiniz, deyim sizə, yaddaşıma arxeyin deyil, hə? Yəni, oxuyuram, tərpədir, az olmur hələ misralar, hələ iki misralar, dörd misralar. Amma bu yaxında bir şair, mən də onu tanımırdım, təəssüf ki, özdə o da deyəsən, peşəsi itibarilə başqa sahədə çalışan bir adamdır. Süleyman Abdullah var belə işə. Mən onu kəşf elədim özüm üçün. Bu sonuncu nömrəmizdə o da yer alır. Müharibə iştirakçısıdır. Müharibə iştirakçısıdır. Bu tamamilə yeni bir şeir yazır. Yəni, bilirsiniz, forma baxımından yox, sənətkarlıq baxımından yox. Şeirin ruhu, mövzusu, nədən yazır o? Çox maraqlı bir şair kimi mənə o göründü. Və mən onu bir halda ki, son zamanlar deyirsiniz, son zamanlar mən onu deyirdim. Ən yaxın zamanda olub bu hadisə. Təxminən bir 15-20 gün bundan əvvəl. Sizi qulum əlim. Mən bu yaxınlarda mən bir şiirimi klip halına salıb göndərmişlər, sağ olsun. Tanımadığım adamlar bəzən onu sosial şəbəkə üzərindən hazırlayırlar. İçində peşəkarlar da var, məsələn, Şuşanı çox gözəl hazırlamış, saatlər də verdi. Amma orada o şiiri əvvəl mən tanımadım, sonra bildim ki, mənim öz şiirimdir. Qısa bir şiirdi. O mənim özümə toxundu. Düzü mən unutmuşdum onu. Bu dünyada heç kəsə demədim. O dünyada soruşsalar sən kimsən, gözümü yumub ağzımı açacağım. Deyəcəm ki, altındakı skamyada özü bir yola oturmayan,
yorğun ağacı. Çok sağ olun, teşekkür ederim. Siz de sağ olun. Ben memnun oldum Rafik sizin de sohbetten. Siz çok teessüf ediyorum ki vakt az oldu. Bilmiyorum neçe dakika geçti. Ama öyle gelir ki bizim her birimizin, ikimizin de hususen benim şahsen öz payıma deyirəm. Benim yüreğim dolu gedirəm senin yanından. Teşekkür ederim, sağ olun. Sağ olun. Sağ olun, ben de teşekkür ederim.